Yay yatıp payız oyansam, kızıl düşte dünenki yarpaqlar bugün üstüme. Mən yenə də səni sevirəm uşaqlıq. Əllərim nə körpə, illərim nə yeni. Hələ boşalmamışkən o yovşan ətirli fermanın yay mövzulu süfrəsi. O çöl, o əkinlər, o küçə, o mavi göyüzü. Ya da babamın aç üstündə qürurlu həyat mübarizəsi. Deyildi mi bir nağıl, deyildi mi bir yaşam hekayəsi? Bir kənd inləyərdi, oyunlar səsküyündən, acısından, şirinindən, heç xəbərimiz yox ikən ay bizimlə gəzişərdi. O necə aydın bir səhərdi. Yenə hər kəs həyatda, hənüz kimsə ölməmiş. Yenə hər şey çox fərah, hənüz rifahsız olmamış. Hatırla, oyanardıq, yaz yağışlı bir gecəyə, hatırla, sığışardıq. Keçmişdə bir şəkilə. Deyil miydi bir gözəlin yavrusu, bir ananın körpəsi o uşaqlar? Deyil miydi ən gözəli rəssamın, ən ülvisi tanrının o uşaqlar? Söylə, deyil miydik doğanın ən gözəl dinləyəni? Mən yenə də səni sevərəm, uşaqlıq. Mən yenə də qaydaram, bir xəzinə ovçusu kimi. Yaşamın sonrası kimi. Qaydaram, çünki... Bu son cümləsidir hekayənin.